بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفكه قولي Allahumme ce'alni fihi muhibban li awliyak ve muadiyan li a'daik mustanna bi sunnati khatimi anbiyak ya asima qulubin nabiyin amin ya rabbal alamin Allah'ın salamı olsun siz aziz dəyərli möhtəram biz izləyən hər kəsə Allahımıza Bir daha sonsuz həmdlər, sənəllər, şükürlər olsun ki bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayının yeni bir günündə siz əzizlərimizlə, siz dəyərlərimizlə yenidən qarşılaşmağa, ilahi çalamları paylaşmağa, xüsusilə günün duasının izahını boynumuza minnət qoyaraq ömrümüzdən lütf edərək bir daha bu günü bizə yaşatdı. Bunun üçün biz Rəbbimizə nə qədər şükürlər etsək azdır. Çünki bizimlə dünən bir arada olub, amma bu gün bizimlə bir arada olmayan yaxınlarımız, dostlarımız, doğmalarımız var ki, onlar həqiqət dünyasındadır. Biz də onlar tək vidalaşa bilərdik, amma Allah bizi yaşadıb və bu günü fürsət bilməliyik, qərimət bilməliyik, Allahın dediyi əməlləri yerinə yetirərək Allahın razı qaldığı, bağışlanmış qullarından olaq. Bəli, əziz tamaşaçılarımız, bildiyimiz kimi, hər gün biz mübarək Ramazan ayının gününün ilk öncə qısaca, müxtəsər bir şəkildə hərfi tərcüməsini və sonra onun bəyanı və izahı haqqında danışırıq. Bu gün siz əziz, dəyərlilə tamaşaçılarımızla məs mübarək Ramazan ayının 25-ci gününün duası haqqında danışacağıq. Duada biz öncəki dualarda olduğu kimi Allahımızdan üç dua diləyirik, istəyirik. İlk öncə Allahum mecaalni fihi muhibban li awliyak ve muadiyan li a'dayak. Ey mənim Allahım, məni belə bir gündə sənin dostlarını istəyənlərdən və sənin düşmənləri ilə düşmən olanlardan et. Və 3-cü hissəsində mustanla bir sünnət-i khatime-i anbiya ki ya asme qulub-in-nebiyn. Ey peyğəmbərlərin qəlblərini hər bir sıxıntı və narahatlıqdan qoruyan Allah. Bu gün məni sonuncu peyğəmbərin din və şəriətinin üstündə dayanıb ona gözəl əməl edənlərdən qərar ver. Amin ya Rabbel Ağlamayın. Demək, əziz tamaşaçılarımız, biz günün duasında Allahdan üç dua istədik. İlk öncə, Allahumme cəalni fihi muhibban li awliyak. Allahım, bu gün mənə sənin dostlarınla dostluq etməyi və ya sənin dostlarını sevməyi nəsib et, və muadiyan li a'dadik və sənin düşmənlərinlə düşmənçilik etməyi Və hər düşmən olmağı mənə qərar ver. Mustennə bi sünnəti xatəmi ənbiyai və belə bir gündə məni sonuncu peyğəmbərin din və şəriətini üstün tutub ona gözəl əməl edənlərdən qərar verdiyə Allahdan istəyirik. Bəli, əziz tamaşaçılarımız. Bu gözəl bir duadır ki, insan Allah dostlarının dostu ola Yəni belə bir deyim var: Allah dostuyla dost olcuq, Allah da sənin dostun olsun. Biz dost seçərkən elə dostları özümüzə seçməliyik ki, onları görəndə, onlarla bir yerdə əyləşəndə, həmsöhbət olanda daima Allah yadımıza düşsün, daima onlar bizə Allahı xatırlatsın. Belə bir dostlarla dostluq etmək, qardaşlıq etmək lazımdır və Allah dostları, məhsulə, məsumlar və peyğəmbərlər və Allah'a qəlbi yaxın olan insanlardır. Allah yolunda olan insanlardır. İndi belə bir sual yarana bilər ki, biz hardan bilək ki biz Allah dostluğuyuq və ya Allahı biz çox istəyirik. Hər bir şey insanın qəlbi ilə ölçülür. Və hətta belə bir hədis var. Bir nəfər gəlir İmamə Cəfər Sadiqə alayhissalamın yanına, həzrətə qəlbində sevgisi, məhəbbəti olan insanlardır. Buyurur ki, ağa hiyasə idi ya, ya mövlaya. Ay mənimə, ay mənim, mənim səyidi. Məni dua elə ki, mən əhli behiş olum. Həzrət buyurur, dua edir ki, Allah səni behişdən çıxartmasın. Bu bir anlıq qalır, deyir: "Ağa, nə məlum mən əhli behişdəm yoxsa yox. Mən dedim ki, məni dua ilə mən əhli behişd olum." Həzrət təbəssüm eləyir, buyurur ki, "Biz əhli beyt məsum imamları sevirsə, qəlbində sevgin, məhəbbətün var." Buyurur, hər nəyin var sizə qurban olsun. Hər nəyin var sizin yolunuzda fəda olsun. Həzrət buyurur, hər kəsin qəlbində bizim əgər sevgi, məhəbbətimiz olarsa, o əhli behistir. Mən dua edirəm ki, behistən çıxmayasan, yəni öləndək bizim sevgi, məhəbbətimiz sənin qəlbindən çıxmasın. Çünki bu barədə bu məzmunda İmam Muhammed Baqir (aleyhissalam) 5-ci imamımız həzrət buyurur ki: "İza arat ta antalem an feek khayran, fanzur ila qalbik." Əgər sən istəsən biləsən, sən yaxşı insansan, Allah dostusansan, Allah istəyən bəndəsən, o zaman qəlbinə baxcın. Qəlbinə nəzər etginən Fayn kana yuhibbu ahla ta'atillah wa yubghizu ahla ma'siyati fa fika khayrun. Wallahi yuhibbuk. Əgər qəlbinə nəzər etdikdə baxdıqda sənin qəlbində Allahın yolunda olanlara sevgi, Allah yolundan çənardə olanlara kin, küdurət, gəzəb, nifrət varsa, o zaman sən xeyirli bir qulsan və nəticədə əmin ola bilərsən ki vallahi yuhubbuk Allah səni çox istəyir, səni sevir və Allahın sənə xüsusi nəzəri var. və izə kana yubghiz <Oyumlu> əhlə taətillah və yuhibbu <Oyumlu> əhlə məsiətih fəleysa fīk khair əgər məsələ birdən əksinə olsa, qəlbində nəzər etdikdə Allah yolunda olanlara düşmənçilik və allah yolunda olmayanlara istəy, sevgi, rəğbət olarsa, o zaman əmin ol ki, səndə xeyir yoxdur və sən xeyirli qul bəndə değilsən və eyni zamanda vallahu yuqiduk allah da sənə qəzəb etmiş və səndən uzaqda qalmış deyə. Həzrət Sonda buyurur, "Vel maru men vel maru ma mə men ahabba." İnsan çi sevdiyi ilə birlikdə olar. Yəni əgər biz bu dünyada peyğəmbər və onun əhl-i beytinə, məsum imamlarımıza sevgi, məhəbbət bəsləmiş olsaq, dünyada bizi elə o cür tanımış olsalar, inşallah ümidimiz budur ki, biz axirətdə də peyğəmbər və onun ailəsi ilə, onun övladları ilə, onun nəsli ilə, sülaləsi ilə birlikdə olarıq deyə məs əhləbeytəleyhissalamlar birlikdə olarıq. Ona görə çalışaqın günün duasında söylenildiyi kimi Allahım məcəalnī fīhim hübbən li awliyā'ik. Eimanım Allahım. Bu gün məni sənin dostlarını istəyənlərdən qərar ver. Baxın, peyğəmbərimiz əslində bu gün əhləbeytəleyhissalamların Sevgi məhəbbəti qəlbində olan hər bir kəsə dua etmiş. Qadiruxumda bütün əhl-üs-sünnəvəl cemaat qardaşlarımız öz tutarlı mənbələrində, kitablarında qeyd ediblər peyğəmbərimizin o məşhur bir duası var orada. Allahum mensur men nasara. Vahsul man hazala va adim man ada. Uzun bir duadır. Allahım, hər kəs Əmə oğluna əliyə kömək eləsə, yardımçısısa, sən də ona kömək et, ona yardım ol. Hər kəs ona düşmənçilik etmiş olsa, sən də ona düşmən ol. Yəni bu günləri əgər biz Əhlibeytəleyhunnəssalamları qəlbimizdə xüsusi məhəbbət, sevgi bəsləyib, onları sevib çox istəyirsə, peyğəmbər əslində sələməni məs qədirxum çölündə dua etmiş. Və hər kəs əgər Əhləbeytəyhissaləmə qəlbində kinin küdurəti olarsa, nifrəti olarsa, o Allahın qəzəbinə düşər olacaq və Allahım sən də ona düşmən oldu deyə peyğəmbərimiz dua etmiş, Allahdan istəmiş. O səbəbdən Allahum mejəalnə fih muhibban li awliyā'ik və muādiyan li a'dā'ik. Allahım, belə bir gündə məni sənin dostlarını sevən və sənin düşmənlərinlə düşmənçilik edənlərdən qərar ver deyə Allahdan istəyirik. Baxsaq, Uveysə Karəninin haqqında eşidibsiz, bərcədə oxuyubsuz haqqında çüno da belə çəkiblər, yayıma veriblər. Peyğəmbərimizin sevgi məhəbbəti Uveysin qəlbində idi. Uveysə Karənin bir yaşlı anası var idi. Ya tax xəstəsi idi. Anasına Uveys qəranidən başqa xidmət ediyən, qulluq ediyən bir kimsə yox idi. Peyğəmbərimiz döyüşlərin birində olarkən Uveys qərani bir dəfə anasından icazə alır, gəlib peyğəmbəri ziyarət edib qayda, çünki qayıtmağına söz verib deyə gəlir və həmin vaxtı tarixdə yazılır peyğəmbərimiz İslam ordusu ilə döyüşləri də səhv etməsəm, Təbuk müharibəsinə təsadüf edir. Müharibədə olduğundan Uaysi qərañı bir az gözləyir və ev əhline söyləyir ki, mən daha artıq qala bilmərəm, çox qala bilmərəm, çünki mənim anam xəstədir, məndən başqa ona baxan bir kimsə yoxdur deyə. Və Uaysi qərañı qaydır. Peyğəmbərimiz səfərdən qayıdandan sonra buyurur ki, mən yəni əşummu rihət əxi, qardaşım Üveysin iyisini qoxlayıram. Mənim burnuma onun mənəvi qoxusu gəlir deyə söyləyir. Baxın, əziz tamaşaçılarımız, Peyğəmbəri görməyib, ananın qulluğunda durmasına görə Məs ona verdiyi sözə görə qayıdır. Amma peyğəmbərimiz buyurur: "Mən qardaşım Üveysin ətrini qoxluyuram, onun əlsini burdan hiss edirəm" deyə. Allahümme ca'alnī fīhi muhibbən li awliyā'ikə və mu'ādiyan li a'dā'ik. Ey mənim Allahım. Bu gün məni sənin dostlarını sevən və sənin düşmənlərinlə düşmənçilik edənlərdən qərar ver. Allah dostu ilə dost olmaq və Allah düşməni ilə düşmən olmaq Allahın razı qaldığı qulların xüsusiyyətlərindəndir. Və ardınca buyurur: "Mustanlə bi sünnəti khatəmi enbiya ik ya asimə qulubən-nabiy". Ey peyğəmbərlərin qəlblərini hər bir sıxıntı və çətinlikdən qoruyan Allah. Bu gün məni peyğəmbərin din və şəriətini üstüm tutub ona gözəl əməl edənlərdən qərar ver. Biz peyğəmbərin sünnəsinə, onun şəriətinə, bizim üçün təyin etdiyi yolla getmək elə Allahın razı qaldığı qul deməkdir və razı qaldığı bəndə deməkdir. Allahdan diləyək günümüzün bu üç duasına bizlər əməl edən qullardan olarıq. İlk olaraq Allahın dostuyla dost olma Allahın düşməni ilə düşmən olmaq və peyğəmbərimizin sünnə şəriəti ilə həqiqi addımlayıb yol gedən bəndələrdən bizə Allah qərar versin. Amin ya Rabbəl alamin.